Başnazirin müavini, Yeni Azərbaycan Partiyasının sədr müavini İcra Katibi Əli Əhmədov Gəncədə erməni terrorundan əziyyət çəkən insanlarla görüşüb. Ermənistanın raket atması nəticəsində dağılan ərazidə olub. Əli Əhmədov jurnalistlərə açıqlamasında bildirib ki, erməni terroru nəticəsində valideynlərini itirən uşaqların hər birinə Yeni Azərbaycan Partiyası tərəfindən 300 manat məbləğində aylıq təqaüd təyin edilib. Çox təəssüf ki, Gəncə şəhəri son günlərdə erməni terrorçularının hücumuna məruz qalıb. Gəncəyə edilən bu hücumlar ermənilərin mənfur xislətini, insani hisslərdən tamamilə məhrum olduqlarını göstərir. Bu, həm də ağır hərbi cinayətdir. Başnazirin müavini Əli Əhmədov bildirib ki, Azərbaycanın rəşadətli ordusu Ali Baş Komandanın rəhbərliyi ilə bu xain hücumun əvəzini döyüş meydanında çıxır. Onlar xain hərəkətlərinin nəticələrini görəcəklər. Ağır nəticələrini görəcəklər. Bugün də görürlər. Əlbəttə Azərbaycan əsgəri qadına, uşağa, qocaya əl qaldırmır, bundan sonra da qaldırmayacaq. Amma bu hərəkəti törədənlər, təbii ki bu hərəkəti törədənlər ilk növbədə Ermənistanın hərbi və siyasi rəhbərliyidir. Əli Əhmədov onu da bildirib ki, Azərbaycan hökuməti bu hərəkəti törədənlərin, xüsusilə də əmri verənlərin Ermənistanın hərbi siyasi rəhbərliyinin beynəlxalq hüquq normaları əsasında cavab vermələri üçün əlindən gələni edəcək. Bizim üçün ən böyük itki həlak olan insanlardır. Azərbaycanın həkimləri çox tez bir zamanda onları həyata qaytaracaqlar, evlərinə dönəcəklər. Və hesab edirəm ki, bu günlərdə Gəncə şəhəri, Gəncəlilər böyük dəyanət, dedim ki, qəhrəmanlıq nümayiş etdirdilər. Düşmənin Gəncəyə endirdiyi zərbələrin məqsədi Gəncəni və Gəncənin vasitəsilə Azərbaycan insanlarını vahəmələndirmək, onların ürəyində qorxu yaratmaq idi. Ancaq onlar bu məqsədlərinə nail ola bilmədilər. Başnazirin müavini onu da bildirdi ki, Yeni Azərbaycan Partiyası tərəfindən əməkdaşlıq edilən partiyalara Gəncə faciələri ilə bağlı müraciətlər ünvanlanır. Bugün bizim qarşımızda duran ən mühüm, ən başçı vəzifə ondan ibarətdir ki, dünya ictimaiyyətini Ermənistanın mənfur rəhbərliyinin və onların hərbi rəhbərliyinin Azərbaycan xalqına qarşı törətdiyi cinayətlərin həqiqətlərini olduğu kimi çatdırmaqdan ibarət olmalıdır. Dünya bugünə qədər ola bilsin ki, ermənilərin apardığı təbliğatın təsiri altında Azərbaycanla Ermənistan arasında gedən müharibənin səbəbləri və nəticələri haqqında səhih düzgün məlumat əldə edə bilməyibdir. Amma bu müharibə və o cümlədən Ermənistanın törətdiyi terror hadisələri onların iç üzünü, həqiqi mahiyyətini bütün dünyaya açıb göstərdi. Gəncədə terror hadisələri zamanı zərər çəkən ailələrə yardım göstəriləcək. Başnazirin müavini qeyd edib ki, valideynlərini itirmiş uşaqların hər birinə partiya tərəfindən gələn aydan etibarən 300 manat müqabilində təqaüd təyin edilib. Bu, həmin uşaqlar böyüyənə qədər davam edəcək. Kərəm Ələsgərov, Vüsal Qurbanov, Əjdər İbrahimov, Aytən Qurbanova, ATV Xəbər.